Salam əzizləyicilər, hər kəs xoş gördü. 21 oktyabr 2024-cü il. Gördüyünüz bu qara yanıb alal düyəyə satılır. Masahın dediyinə görə ikinci qarına doğur. Altındakı bala hal-hazırda gördüyünüz kimi dişi baladır. Yəni dişi balaynandı. Gün ərzində səhər axşam iki evliyə masahın dediyinə görə 6-7 litr arası gördüyünüz bu düyə süd verir. 10 gündə sahibi deyir hal-hazırda ikinci qarına kəlin alıb. Gördüyünüz kimi bunun qiymətini sahibi 2250 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Masahın dediyinə görə sakit maldır, fağır maldır. Kim istəsə əlaqə saxlaya bilər. Hər kəsə öncədən təşəkkürlər.